1804-cü ildə Gəncə sakini Cavad xanın xanlığı təslim etmək barədə təklifi rədd etməsi ilə Qafqazdakı Rus ordusu Pavel Sisyanovun komandalığı altında Gəncə üzərinə hücum başlayır. Əsas döyüş Nizami Gəncəvinin məqbərəsinin yaxınlığında Quru Qobu adlanan yerdə baş verir. Cavad xanın ordusu geri çəkilərək Gəncə qaflarını bağlayır. Sisyanovun qalanı təslim etmək barədə tələbinə cavab olaraq, Cavad xan, sən Gəncəyə ancaq mənim meydimin üzərindən girə bilərsən, deyir. Sisyanov isə Nizami Gəncəvinin məzarını dağıdaraq öz qərargahını onun üzərində qurur. Gəncəlilərin müqavimətinə baxmayaraq, Rus ordusu qalanı ələ keçirir. Son döyüşdə Cavad xan və onun oğlu qəhrəmancasına şəhid olurlar. Azərbaycan torpaqlarının işğalını davam etdirən Sisyanov 1806-cı ildə mühasirədə saxladığı Bakı qalasının əsarlarını təhvil alan zaman öldürülür. Cəsədi Qoşa qala qapısına yaxın bir ərazidə divarın dibində basdırılır. 1811-ci ildə Sisyanovun nəşi çıxarılır, Tiflisə aparılaraq orada dəfn edilir. 1939-cu ildə dahi Azərbaycan şairi Nizami Gəncəvinin 800 illik yubileyinin keçirilməsi qərara alınır. Şəhərdə şairin abidəsi uzadılması ilə adına park salınması barədə qərar verilir. Həmin vaxta qədər şairin portret təsviri yox idi. Buna görə də Respublikada müsabiqə elan edildi. Şairin müxtəlif portretləri çəkilir. Filosof Heydər Hüseynov və ədəbiyyatşünas Həmid Araşlı Nizaminin xarici görünüşünün təxminən necə olduğunu təsvir edirlər. Bəstəkar Üzeyir Hacıbəyov deyir, sizin dediyiniz parametrlərdə Azərbaycandan bir axund tanıyıram. Onlar həmin axundu tapırlar və Nizami dövrünə uyğun geyindirirlər. Rəssam Qəzənfər Xalıqov onun portretini çəkərək müsabiqənin qalibi olur. Beləliklə, Nizami Gəncəvinin bugün istifadə olunan şəkili yaranır. Gəncə məqbərəsi bərpa olunur, şairin əsərləri bərpa olunur və çap edilir. Nəhayət, 2021-ci ildə dahi şairin 880 ili tamam olur. Bu münasibətlə Prezident İlham Əliyev 2021-ci ili Azərbaycanda Nizami Gəncəvi ili elan edir.